tarafını gördü, bir tarafında geldim o şeyde kapan yolunda. Ama onu söyledim. Sen bize kal. Hal hazırda Nesimi rayon polis idaresinin karşısındayız. Buradan polis əməkdaşları, insanları sürüşdürüb, gətirib bir qaranlıq yerə salıblar. Saxlanılar yavaş-yavaş buraxılır. Saxlanılar içərisində mən də var idim. Mənlə bağlı Fatımə Mövlamova, jurnalistlərdən və Xəyala Ağayevə bir listə tutulmuşduq. Biz Əli Kərimlinin yaşadığı evin, yəni Süleyman Rəhimov küçəsi, Süleyman Rəhimov küçəsi 138 nömrəli binanın qarşısında saxlandı. Hələ aksiya başlanmamışdan xeyli qabağa mülki şəxslər tərəfindən, mülki şəxsli geyimlilər tərəfindən çobudcasına rəftar edildi və bizi gətirdilər Nəsimi rayon polis idarəsinə. Nəsimi rayon polis idarəsində mən orada olduğum müddətdə 70 nəfərdən artıq saxlanılar var idi. Hal-hazırda da onlar var. Dərhal bir neçə nəfəri buraxdılar, jurnalistləri və Eldəniz Quliyevi, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Eldəniz Quliyevi. Tofiq Yaqubunun qoluna qandal vurub apardılar, yəqin ki, onu haralısa məhkəmiyə apardılar. Dərhal sonra isə bildirdilər ki, iki avtobus, haradasa 100-dən artıq adam Lökbatan tərəfə aparılıb, Qaradağ rayonun ərazisində buraxılıb. İndi onlardan da xəbər gəldi ki, onları buraxıblar, piyada şəhər istiqamətə gəlirlər. Nəsimi rayon polis idarəsinin qarşısında olanlar isə əsasən qadınlardan və fəallardan ibarət, yəni həbs olunmayanlar hal-hazırda buradadır. Yəni polislər dediyim kimi qaranlıq bir küçəyə sıxışdırıblar. Hələ də gözləyirlər. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli barədə isə məlumat yoxdur. Yəni Nəsimi rayon polis idarəsindən bildirirlər ki, burada yoxdur. Amma onunla həbs olunanların əksər hissəsi içərdə idi. Yəni mühafizədə könüllü mühafizəçilər içərdə idi. Harda olunmağı bilinmir. Qobustana mənə aparmışlar. Danışmaq istəyirsiniz? Nurəddin müəllim ara getdi. Ola bilər ki, hələlik bu qədər. Bir azdan yeni məlumat olsa yenidən paylaşım olacaq.